Salam, hər vaxtınız xeyir olsun. Yeremiya Peyğəmbərin kitabı 17-ci fəsil, 12-ci bənd. Müqəddəs məkanımızdakı yer əvvəlcədən ucaldılmış izzət taxtıdır. Əgər orijinala baxsaq, başqa cür tərcümə eləmək olardı. Əvvəlcədən ucaldılmış izzət taxtı bizim müqəddəsləşmə yerimizdir. Bu axır günlərdə biz danışırıq Məsihi ucaldmaq haqda və Allahın hüzuru haqda. Bugün davam edirik bu mövzular haqda düşünməyi. Amma eləcə də nə dərəcədə biz imanlı kimi müqəddəsliyi üçün acımışıq? Gəlin bugün bu haqda fikirləşək. Nə dərəcədə biz axtarırıq onun müqəddəsliyini? Nə dərəcədə biz günahdan yorulmuşuq? Və bu bənd deyir ki, ucaldılmış izzət taxtı, Allahın taxtı, uca yerdə olan, bu bizim təqdis yerimizdir, müqəddəsləşmə yerimizdir. Necə biz daxil olaq izzət taxtına, Allahın izzəti, o vaxt ki, Allahın izzəti bürümüşdür Sinay dağını. Yazılıb ki, heç bir insan yaxınlaşa bilmirdi ona. Çünki onlar görürdülər ki, o yer yandırıb yaxan alov kimi izzətlə bürünmüşdür. O vaxt ki, deməli, Süleymanın vaxtında məbəd tikilmişdi. Yazılıb ki, o məbədi Allahın izzəti bürüdü və heç kəs ora daxil ola bilmirdi. Ancaq İbranilərə məktub 4-cü fəsil 16-cı bənd deyir, lütfkar Allahın taxtına cəsarətlə yaxınlaşaq ki, vaxtında köməyə nail olmaq üçün mərhəmət alıb lütf tapaq. İndi o vaxt ki, bizim daxilimizdə müqəddəs ruh yaşayır. Məhz bu müqəddəs ruha görə Allah davət edir bizi öz izzətli huzuruna, öz izzətli taxtın yanına. O deyir, indi gələ bilərsən, mən sənə davət edirəm, indi gəl və burada lütf ala bilərsən, mərhəmət ala bilərsən və təqdis eləyəcəm mən sənə bu yerdə. Bu, müqəddəsləşmə yeridir. Bu, müqəddəs yerdir, harada ki, sən müqəddəsliyi alacaqsan. Necə biz yaxınlaşırıq bu yerə? Nə cür bu baş verir? Mən istəyərdim bugün eşidim sizdən, kimlər ki, qulaq asır bu mesajı. Nə deməkdir Allahın taxtına yaxınlaşmaq? Fikirlərinizlə bölüşün, deyin. Ancaq bir neçə fikir sadəcə deyə bilərəm bugün ki, artıq biz keçən dəfələrdə dediyimiz kimi, mənim gizlin otağım, harada ki, mən və Allah və başqa heç kim yoxdur. Harada mən Allahı ucaldıram, harada Allah ən uca yerdədir mənim üçün, harada mən ona izzət gətirirəm. Bəlkə bu cür imanla mən yaxınlaşıram Allahın taxtına və budur bizim təqdis yerimiz, hansısa işlər deyil, hətta nəyisə oxumaq, harasa getmək, hansısa işi görmək bu təqdis yeri deyil, amma hər şey başlayır Allahın huzurundan, onun taxtından. Biz örgənməliyik ora yaxınlaşmağı. Orada dəyişiklik baş verir. Orada biz dəyişirik. Bizim xasiyyətimiz yenilənir orada. Bizim düşüncələrimiz orada dəyişilir. Biz Məsihin əqlini orada alırıq. Və hər nə baş verirsə ruhani aləmdə, məhz taxtın yanında baş verir. Gəlin bugün düşünək Allahın taxtı haqda.
izzetli uca yeri haqda, lütf taxtı haqda və necə siz ora yaxınlaşırsınız?